Çox təəssüf ki, 9 saylı tam orta məktəbin şagirdləri bu il də yeni tədris ilinə yararsız və qəzalı vəziyyətdə olan məktəbdə başladılar. Ölkəmizdə təhsilin inkişafı, onun maddi-texniki bazasının möhkəmləndirilməsi daimi dövlətin diqqət mərkəzindədir. Təhsil sahəsində aparılan islahatlar, qəbul olunan dövlət proqramları bunun göstəricisidir. Bütün bu görülən işlərə baxmayaraq, yenə də ölkədə qəzalı, tədrisə yararsız vəziyyətdə olan məktəblər var. Lənkəran şəhər Rövşən Bədalov adına 9 nömrəli tam orta məktəbin binası təhlükəli vəziyyətdədir. Məktəbin pəncərləri qırıq, döşəmə və tavanlar isə hər an uça bilər. Məktəb ötən əsrin 70-ci illərində tikilib istifadəyə verilsə də, bu müddət ərzində əsaslı təmir olunmayıb. Məktəbin taxta döşəməsi çürüyüb, sinif otaqlarının tavan və divarlarında dərin çatlar yaranıb. Şagirdlər də məcbur olub, yeni təmirli və imkanları geniş olan məktəblərə üst tuturlar. Sinif bərbad vəziyyətdə olduğuna görə, uşağımın ayağı pola üşərək döşəmədə mıx batmışdı uşağın ayağına. Şəhərimizdə müəlləfi məktəblər var. Uşaq təhsilinə görə deyir ki, mən burdan çıxmaq istəmirəm, müəllimlər güclüdür məktəbin. Bərbad vəziyyətdə olduğuna görə biz deyirik ki, yəni ki məktəb tikilsin bizim üçün. Çox bərbad vəziyyətdə. Gördünüz kimi neçə sinifdə çatdılar amalı yəlib. Yuxarıdan betonlar tökülür uşaqların üstlərinə. İllərdir məktəbin qəzalı vəziyyətdə olması səbəbindən 100-dən artıq şagird Bu məktəbi tərk edərək başqa məktəblərə üz tutublar. Təkcə bu ilki tədris ilində məktəbin 24 şagirdi təhsil müəssisəsinin acınacaqlı durumunu əsas gətirərək başqa məktəblərdə təhsillərinə davam ediblər. Çox siniflər bərbad günündədir. Polları sınıq, salxıq. Yağış yağanda uşaqların şərətsizdə bir-birinə enəsinlər. Ayaq yollar da nə gündədir. Siniflərin divarları çartox vəziyyətdədir. Qorxuram mən uşaqları məktəbə göndərməkdən. Məktəbdə təhsil sərhədən heç bir problem yoxdur. Ötən tədris ilində məktəbin 3 şagirdi 600 baldan yuxarı nəticə göstərib. Onlardan bir nəfəri region üzrə ən yüksək nəticəni göstərərək prezident təqdirinə layiq görülür. 9 saylı məktəb üçün yeni tədris binasının tikilməsi 2019-2023-cü il dövlət proqramına salınsa da, artıq 2023-cü ilin son aylarını yaşayırıq. Ümid edək, növbəti ilə. Gövhşan Badalova ilə İkran şəhərində qurunan təmir məktəb 1971-ci ildə dödür 80 yerlik məktəbdir. Uyğunlaşdırmış binadır. Həmin dövrdən bu tarixə qədər orada heç bir təmir işləri aparılmamışdır. Sizin dediyiniz kimi məyən o qəza vəziyyətində məhdud olan məktəbdir. Dövlət proqramına salınmışdır. Bildirirəm ki, Kərd 9 nömrəli tam orta məktəb üçün növbəti tədris ilində yeni məktəb inşa ediləcəkdir. Qeyd edək ki, Lənkəran şəhər 9 saylı tam orta məktəbində hazırda 504 şagirdin təlim-tərbiyəsi ilə 73 müəllim məşğul olur. Görünən odur ki, təhsilə yararsız məktəb binası yenisi ilə əvəzlənməsə, növbəti tədris illərində şagirdlərin sayında kəskin azalma olacaq. Əyyub Türkay, Pərvin Səfərli, Lənkəran